Yaşadığımız cəmiyyət hamı üçündür. Gənclər, orta nəslinin nümayəndələri, hətta ahıllar da cəmiyyətdə gedən inkişaf proseslərində iştirak etməlidirlər. Yaşlıların həyat təcrübəsindən, bilik və bacarıqlarından bəhrələnmək isə nəsillər arasında körpü yaratma, varislik əlaqəsini bərpa etmək baxımından çox zəruridir. Cəmiyyətdə yaşayıb ondan kənarda qalmaq olmaz. Ahılların məşğulluğu, onların inkişaf prosesinə cəlb edilməsi, həm də sosial-iqtisadi durumun yaxşılaşması deməkdir. BMT-nin inkişaf proqramında son illər ərzində ahıllar problemi geniş yer tutur. 2002-ci ilin aprelində İspaniyanın paytaxtı Madrid şəhərində BMT-nin ahıllar üzrə 2-ci Ümumdünya Məclisinin keçirilməsi də buna insaldır. Bu Ümumdünya mə tədbirində belə bir fikir səsləndildi ki, yaşlılar cəmiyyətin bərabər hüquqlu vətəndaşlarıdır. Onlara etiram göstərmək yüksək insani keyfiyyətdir. Adı-sanı Nəcib Əmərləri ilə tanınan bəlkə də tanınmaya, lakin ləyaqətlə yaşayan hətta həyat təcrübəsi ilə yeni nəsillərə nümunə olan ağıllar həqiqətən hörmətə layiqdirlər. İnsanın qocalıq dövründə heç nə qadir olmadığını söyləmək səhv olardı. Lap qədim zamanlardan ağsaqqallar, axır insanlar ən hörmətli müdrik adamlar hesab olunurlar.